Ağdaş şəhəri uzun illərdir ki, su təchizatından əziyyət çəkir. Şəhərin Heydər Əliyev, Məhəmmədəmir Rəsulzadə, 20 yanvar küçələrində yaşayan əhalinin müraciətlərini nəzərə alaraq bu problemi öyrənməyə çalışdıq. Bu minvalla sakinlərlə görüşüb fikirlərini öyrəndik. Bunu nə qatmasınız siz? Bu suya rəngi belədir. Biz nə qatırıq? Həyətdən gələn, devlətdən gələn sudur. İndi açsaz krantı belə su gələr. İndi mən çənə vurmuşam səhərdən, zəyt ölmüşəm. Kötür alsın, hələ açmamışam. Hər yerimiz palçıqdan qapqar olur, bax, bu da su. Qapqara gələn su. Baxıda ala bilmirik, baxıda dənə qədər yüz olur. İçindən gəh qurbağa çıxacaq, gəh nə balıq çıxır, gəh nə bilim kərtənkələ çıxır. Suyun içindən mi? Suyun içindən, krantın görür, tutulub gəlmir, açıram, görürəm, sökürəm krantı, görürəm içində kərtənkələ. Xırda belə, bu qədə kərtənkələ və yaxud da xırda belə balıq. Balıq içib qalıb krantda. İçib qalıb krantda su gəlmir. Demək ki, təmizləmə qurğusundan keçmir daha sonra. Yəqin ki, keçmir ki, çör-çöp gəlir içindən, belə lillik. Keçənlərdə yağış yağandan yağana belə problemlər olur. Yox, yay oldu, qışda biraz durusu görür. Yay oldu bizim qısayanın suyumuz belə palçıq gəlir. Artisandan da su daşımaqdan da kələyimiz kəsilir. Valla evə baxırsan, hər yeri qab-qacaq dolu. Maşın gətirəcək, maşından düşüb daşıyıb gətiririk. Maşınlar gəlir, su gətirirlər, bizə verirlər. Bax, elə gətirir, yığırıq qablarla, ev eşik dolu. Belə vəziyyət. Cəbrailova Sevil, Əli Laləsiyəm. Yəni, bizdə təmiz su olmuyordu. Biz bura köçənə, bu evi bizə hökmət verir. Yəni, çən qoydurmuşuq, çənə çökülür, elə bir ayda, üç aydan bir, iki aydan o çəni yerə qoyuruq, onun divin batdağını təmizləyirik, sonra təzən qayırıq. Oca da çən o qədər qaxızı qoymuşuq, çənlə da oca bütün şurupla tərpənir. Bizdə təmiz su olmuyordu. Yoxdur, mən yəni neçə ildir, bu dayan təmiz su yoxdur. Çəkiliş qrupumuz hansı qapını açdısa, eyni problemlərlə üzləşdi. Problemin kökünü öyrənmək və həlli üçün isə icra hakimiyyətini üz tutduq. Bu sahələ isə icra başçısının birinci müavininin məşğul olduğu deyildi. Birinci müavin Cavid Osmanov isə işdə deyildi. Onun deputatlığa namizəd olduğu üçün indi Yeni Azərbaycan Partiyasının qərargahında yerləşdiyini dedilər. Amma nə qədər axtardıqsa, Cavid Osmanov elə o Ağdaş sakinlərinə içirtdiyi palçıqlı su kimi sanki yerə hopdu. Hətta dairə seçki komissiyasında da onunla bağlı məlumatsız olduqlarını dedilər. Beləcə, deputatlıq eşqinə düşən birinci mavini görüb, əhalinin sorunlarını bölüşmək bizə qismət olmadı.